Natavan Galeriyası daha bir dev nümayişine ev sahibliyi edib. Payım Art Fashion Studiyasının vizajist rəssamı Pervanə Məmmədova özünün avantgard modern şərq üslubunda make-up və kreativ art make-up, həmçinin qızıl tozdan və Swarovski qaşlardan istifadə etməklə bədəndə müxtəlif işləmələrini nümayiş etdirib. Üsulla bəzədilmə daha çox şərq qadınları arasında geniş yayılıb. Əsasən qaş əsadəsi qışa bağlı yeni il və yanvar ayı olduğuna görə mən qaş əsadəsini seçdim. Obisi xanımda, məsəl üçün, bizdə ilik keçi qoyun ili olduğuna görə o obrazı verdim. Digər obrazı da orada bizdə milli geyimdə xanımın, orada milli, Azərbaycan milli geyim olsa və əllərində biz qızıldan işləmələr görürük. Vizajist Pervanə Məmmədova bədənin müxtəlif nahiyələrində olan işləmələri rəssam Pərviz Mahmudovun əl işləri üzərində hazırlayıb. Geyimlər isə Baku Atelier Shanti Moda evinə məxsusdur. Xanım Nağayeva, Vüsal Vidadoğlu, Elmi Laçınov, Azərtac.